Hazırda paytaxtda müşahidə edilən yağıntılar və şəraitilə əlaqədar Heydər Əliyev prospekti, Hava Limanı Mərdəkan və Zıq Beton yolu hava limanı yollarında sürət həddi bütün zolaqlar üzrə müvafiq olaraq endirilib. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Maysa Ağayev bildirib. Sürət həddi bütün zolaqlar üzrə müvafiq olaraq endirilib. Sürücülərdən yollarda sürət həddinə əməl etmələrini, meteoroloji amilləri nəzərə almalarını və digər hərəkət tələblərinə qarşı anlayışla davranmalarını xahiş edirik çünki sürət həddinin azaldılmasının da başca məqsədi nəsr hərəkətinin təhlükəsiz səviyyəsini daha da artırmaqdır. Maysaqayev heyəti zamanı piyadaların yolun hərəkət hissəsinə çıxmaması və yolun qarşı tərəfinə keçərkən müəyyən olan piyada keçidlərindən istifadə etmələrini tövsiyə edir.